Hoş gördük değerli Ceylan Mumoğlu ile birlikte Aydınlan kanalının, YouTube kanalının izleyicileri. Bugün izleyicilerin xahişiyle bütün kitaplarımın hamısını bir videoda tanıdacağım. Çünkü ayrı-ayrı her bir kitap hakkında kısa short videolarımız var ama bazı izleyicilerimiz istediler ki onun hamısı bir videoda cəmlənsin. Onun için de mən də başladım. Deməli, ilk kitabımız Aydınlanma Səyahəti. Kitabsevərlər qrupunun yaratdığı nəşriyyat tərəfindən çap olundu. Yəni bu 2016-cı ildə və kitabsevərlərin 12-ci kitabıydı. Aydınlanma Səyahəti. Hazırda 3-cü nəşri də artıq satışdadır və daha çox Kitab Al Az mağazasından əldə edə bilərsiniz. Həmin kitabın Türkiye'de nəşrdə ona qismət oldu. Deməli Ankara'da Platanus Publishing tərəfindən Aydınlanma Səyahəti orijinal dilində çap olundu. Bu da çox böyük uğur idi. Hazırda bir çox saytlarda kitabı əldə etmək mümkündür. Amazon.com'da, sonra məşhur olan, Türkiye'de məşhur olan hepsi burada.com, Trendyol və sair bir çox kitab saytlarında əldə etmək mümkündür. Digər ikinci kitabım isə Qurbağa Öpüşü adlanır. Bu mənim ədəbiyyatda ilk dəfə özümü sınadığım bədii əsər nümunəsidir. Təbii ki ilk dəfə ilini də mən sizə deyəcəyəm. İndi çox xırda hərflərləndir. Biraz çətin görsənir. Deməli, Parafraz nəşrləri 2018-ci ildə nəşr olundu. Bu da çox böyük, təbii ki, ilk olduğu üçün tənqidlər də oldu bəzi hekayələrə görə, amma çox sevilən hekayələrim də var içərisində. Təbii ki, bu da mənim üçün çox faydalı və eyni zamanda ilk bədii əsər olduğu üçün mənim üçün qiymətli bir şeydir. Daha sonra isə İlk romanda özümü sınadım. Qadının 3 yaş dövrü romanı. Bu romanın maraqlı bir hekayəsi oldu. Deməli, əvvəlcə üz qabığı məsələsinə görə. Çünki romanda bildiyiniz kimi əsər Klimtin qadının 3 yaş dövrü əsəri ilə bağlı assosiasiya olduğu üçün biz kitabın, romanın üz qabağının da o şəkildə olmasına üstünlük verdi. Çünki bu mənim özümün də xoşuma gəldi ki, yəni həmin əsərlə səsləşən bir roman olduğu üçün üz qabağı elə olsun. Amma fikir ayrılığı yarandı dostlarla. Onlar da istədilər ki, başqa bir üz qabağı da olsun. Çünki bu şəkildə almaq istəməyənlər üçün sadə şəkildə sadəcə 3 qızıl gül olsun və minimalist tərzdə bir roman üzü. Mən də razılaşdım. Dedim, qoy oxucuları qırmayaq, yəni sizi də qırmayaq. Necə istəyirsinizsə hər iki formada üz qabağı olsun. O şəkildə bizim romanımız nəşr olundu və çox gözəl də qarşılandı. Oxucular müsbət rəylər söylədilər. Eyni zamanda yazar dostlarımız da kitab haqqında məqalələr yazdılar. Dərgilərdə çap olundu, qəzetlərdə çap olundu və mən çox sevindim ki, mənim üçün bir yazıcı olaraq öz yeni əsərimi ortaya qoymaq və bu cür qarşılanması mənim üçün də sevindirici bir hal idi. Bundan sonra həmin əsərimi yenə Ankara'da Platanus Publishing tərəfindən çap olundu. Deməli, ili hansı ildə idi onu da söyleyeyim. Bu da Mart ayı, 2021-ci ilin Mart ayında Platanus nəşriyyatı tərəfindən nəşr olundu. Onlar da üz qabağını dəyişmədilər və bu şəkildə qalmasına razılıq verdilər. Çünki dedilər ki, tamamen romanla səsləşir, elə belə qalsın. Və hazırda onlarla olan 5 illik kontraktımız bitmək üzrədir və biz çalışırıq ki, əsəri yenidən artıq başqa bir nəşriyyatla çap edək. Çünki bu nəşriyyat sadəcə online fəaliyyət göstərdiyi üçün bizə lazımdır ki, oxucularla təmas olsun, oxucularla görüş olsun. O yüzden də biz başqa bir nəşriyyatla artıq işləməyi planlaşdırmışıq, nəzərdə tutmuşuq. Daha sonra mənim Sev və İnan kitabım
Bu kitab şəxsi inkişaf üzrə aydınlanma səyahətindən sonra yazdığım ikinci kitabdır və çox sevilən kitablarımdan biridir. Xan Nəşriyyatı tərəfindən nəşr olundu. İli də 2019-cu ildə, yəni qadının 3 yaş dövründən əvvəl nəşr olmuşdu. Mən sıralarını səhv saldım. Birinci bunu göstərməliydim. Amma olsun, bu kitab haqqında da gələn oxucu rəyləri olduqca müsbətdir və çox insanın dəyişməsi haqqında rəylər aldım. Kitabı oxuyandan sonra özlərində dəyişiklik hiss etmələri və hərəkətə keçmələri, əsas məsələ hərəkətə keçmələri üçün bu kitab səbəbkar olması mənim üçün belə necə deyim, Türklər demişkən namutlu mənə ki, belə bir kitab onlara təsir edib. Və sonuncu olaraq Bilgə Qadının Əl kitabı kitabımdır. Bu da Türkiyədə Liz Yayınları tərəfindən ilk dəfə nəşr olundu. Halbuki mən bu kitabın birinci nəşrini Azərbaycanda nəşr olmasını, yəni orijinal dilində nəşr olmasını nəzərdə tutmuşdum. Amma təəssüf ki, mən Bakıya gələ bilmədiyim üçün, burada qaldığım üçün ilk olaraq Türkiyədə nəşr olundu 2022-ci ilin noyabr ayında və hazırda bu kitab yeni üz qabığı ilə idi. Çünki ilk üz qabığı tamam fərqli idi. İndi isə dəyişdi. Yəni ikinci dəfə nəşr olundu və sonrakı nəşrlər də nəzərdə tutulur. Çünki oxucular tərəfindən bəyənilib, alınır, oxunur və eyni zamanda bu kitabın Azərbaycanda da nəşrini nəzərdə tutmuşuq. İnşallah qismət olsa Alfacin nəşriyyatı ilə birlikdə həm bu kitabımızın, həm də digər kitablarımızın yeni nəşrləri ilə tanış olacaqsınız.